xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrafını aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 671 yeni yoluxma faktı qeydə alınıb. 202 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 4 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 344.520 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 333.128 nəfər müalicə olunaraq sağalıb, 5.027 nəfər vəfat edib, aktiv xəstə sayı 6.365 nəfərdir. Ölkədə son sutka ərzində 9.400 hazırki dövrədə isə 4.043.740 test aparılıb.